Son dəqiqə, Xan kəndidə daş üstündə daş qalmadı Ermənistana böyük şok. Ordunuza dəstək üçün videonu bəyənin. Erməni dığaları bu cür videolara dislike atır. Xan kəndi yaxınlığında yerləşən silah-sursat anbarından yük avtomobillərinin yüklənən döyüş sursatlarının patlaması güclü yangına səbəb olub. Müdafiə Nazirliyindən verilən məlumata görə alov tez bir zamanda anbara keçib və nəticədə güclü partlayış baş verib. Sursat anbarı Ağdərədə yerləşən düşmənin 10-cu dağıtıcı diviziyası və 5-ci dağıtıcı alayının artilleriya və digər bölmələrini silah və döyüş sursatları ilə təmin edirdi.